Günlərin birində İsa məbəddə xalqa təlim öyrədir və müjdəni yayırdı. Başçı kahinlər, ilahiyyatçılarla ağsaqqallar yaxınlaşıb, ona dedilər, De görək, sən bu işləri hansı səlahiyyətlə edirsən? Sənə bu səlahiyyəti kim verib? İsa onlara belə cavab verdi. Mən də sizə bir sual verəcəyəm. Mənə deyin, Yəhyanın vəftizi göydən idimi, yoxsa insanlardan? Onlarsa öz aralarında müzakirə edərək belə dedilər. Əgər desək göydən, bəs nə üçün ona inanmadınız deyəcək? Amma desək insanlardan, bütün xalq bizi daşqalaq eləyər. Çünki xalq Yəhyanın peyğəmbər olmasına əmindir. Axırda ona cavab verdilər. Biz bilmirik hardandı. İsa da onlara dedi. Bunları hansı səlahiyyətlə etdiyimi mən də sizə demirəm. İsa xalqa belə bir məsəl çəkməyə başladı. Bir adam üzüm bağı saldı və bağı bağbanlara icarəyə verərək uzun müddətə başqa ölkəyə getdi. Məhsul vaxtı çatanda bağbanların yanına bir qul göndərdi ki, onlar üzüm bağının məhsulundan bir qədərini ona versinlər. Lakin bağbanlar qulu döyərək əliboş geri qaytardılar. Bağ sahibi başqa bir qul göndərdi. Amma onlar bunu da döyüb biabır etdilər və əliboş geri qaytardılar. O, üçüncüsünü də göndərdi. Amma onlar onu da yaralayıb qovdular. Onda bağ sahibi dedi, mən nə edim? Qoy öz sevimli oğlumu göndərim, bəlkə ona hörmət edələr. Amma bağbanlar onu gördükdə öz aralarında danışıb dedilər, varis budur, gəlin onu öldürək ki, miras bizə qalsın. Beləcə onu bağdan kənara çıxarıb öldürdülər. Beləliklə, bağ sahibi onlara nə edəcək? Gəlib həmin bağbanları həlak edəcək və bağı başqalarına verəcək. Bunu eşidənlər isə dedilər. Qoy belə olmasın. Amma İsa onların gözlərinin içinə baxıb dedi. Bəs bu yazının mənası nədir? Bənnaların rədd etdiyi daş, cuşə daşı olub. Bu daşın üstünə yıxılan hər kəs parçalanacaq. Daşsa kimin üzərinə düşərsə, onu əzəcək. İlahiyyatçılar və başçı kahinlər başa düşdülər ki, İsa bu məsəli onlar barədə söylədi. Ona görə də həmin an onu yaxalamaq üçün yol axtardılar, lakin xalqdan qorxdular.